Alo. Alo, salam. Salam, balaşka. Neynirsən? Heç nə, yoldayam. Yolda propkada nəsə. Təzə maşını almışam da özümə. Gedirəm 95 vurmağa. Lap yaxşı. Evdəsən bugün? Hə, bugün yuxadlanımdır. Elə mən də kakraz maniküra getmək istəyirdim. Məni təzə maşınla apararsan. Kakraz baxaram. Hə, yox, papağın işləri var, onları görməliyəm. Nəsə alınmır bugün. Ay, kaksikda. Elə mənə çatanda sənin işin çıxır da həmişə. Lazım deyil. Özüm taksi çağıraram. Qardaşım, mənə nəsə ola bilərsən? Nəsə yaxşı hiss eləmirəm özümə. Hə, problem yoxdur, problem yoxdur. Dəqiqə düşürəm indi. Bu boyda mağazində bir dənə su yoxdur. Çatdıq qardaş, Əli Kakraz mənə zakaz gəlib bu ünvana. Hə, çox sağ olun. Hə, qardaş, sürə bilərsiniz. Sən burada nəyirsən? Hə, hər şey aydındır. Maşını var imiş ki, bunun.